Bismillahirrahmanirrahim. Assalamu alaykum, hürmetli televizyon görüşler. İstiklal günlük haberlerimizi görüşenlerine kızgın karşılamız. Ben Abdullah Yalqın. Programımızda vatandaşımız Şarkı Türkistan ve dünyada bulunan gün tertipteki haberlerini huzuruna sunmuş kardeşimiz. Kanalımızı da kıtanlar ekranımız olsun. Xitay Qaraqash nahisidan 97 ming kishining lagerga tutqun qilinganligini aşkarıldı. 15 noyabr Xitayning Tangritog to'ri Qaraqash nahisida 97 mingdan ortiq kishining atalmış tarbiyalash markaziga tutqun qilinganligini aşkarıldı. Xabarda yaqindan beri Qaraqash nahisidan 97 mingdan ortiq kishining atalmış tarbiyalash markazlarida Komunist partiya 19-chi qurultayining ruhini ommaga yetkazish Dini asabiylikni tugutib, komunizmchi dunyo qarash sistemasi barpo qilish, komunistik partiya qonun nizomlarini o'g'inish, millatlar ittifoqligini yaxshilash, qo'shma tuqqanchilik, mutaassib ideyani buzib tashlab, uch xil kuchlarga qarshi turish temasida bu yil Qaraqash nahisida 213068 qitim tarbiyalash faoliyati olib borganligini xabar qilish orqali 97520 kishining lagerga tutqun qilinganligini Ularının içinde 17721 kişi Milletler İttifaklığını yaxşılaş xizmetini yaxşı işleyen ve dadil polisiye bildirip atılmış üç xil küşlerine karıştırdıqlarının bolğanlığını terbiyeleş merkezlerinin ünümlük xizmet kılavatkallığını aşkarlıgan. Bu Xitay haberlerde Şarkı Türkistan'ın Qaraqash nahisida 97 min kişinin lagerlerine tutkun kılınğanlığını aşkarı itiraf kılığanlığı bulup Şarkı Türkistan'ın bir nahisidin şünçüküp kişinin lagerga tutkun kılınışı, bütün Şarkı Türkistan miqyasıda kançılık adamının lagerga tutkun kılınğanlıqının yeni bir bişareti. Vatandan kelgen mektup 17 noyabr Vatandan kelgen mektup namedeki yazma sözlü şıxatırısı ictimai uçur vasıtlarını ken igelledi. Mektupta vatanda Xitayın bastırış siyaseti xorlanıvatkan qeyrindaşlarımız çet eldeki Uygurlara iltica kılıp fikir yollagan bulup fikirden munular tilgaylanan. Xitay lagerler hakkında halkaranın besimiga fikirgan deyken lagerlerini başka isimlerga özgertip yalgan haberlerini tarqıtıvatıdı. Bir kısım Uygurlarının Xitay haberleri de bizni işqi uğurlaştırdı, turmuş pulu berdi diyen sözlerinin hemmesi emeliyet emez. Ular bu sözlerini kılışkı mecburlanan bulup, onda kılmasa tukkalları hatar içide kalıdı. Xitay akbaratlarda deyilgen terbiyelengendin kiyen kuyup berildi diyen geplerinin hemmesi yalgan. Ular üyüge ketelmeydi. İş ornada nazaret astıda. Bizden tilimiz ve itikadımızni asasi cihettin yokattı. Bundan kiyenki evlatlar özünün kaysi milletki teve işgellikini bilmek kılışı mümkün. Xitay hazır tağlarda yüşürün herbi tayarlı kılıvatıdı. İgilinişçe bir nahiyede 13 diviziya bulup, her diviziyada 10 mingden cemi 130 min asker barlığı malum oldu. Namayiş bolsun ya ki başka hareket bolsun, çet eldeki kişiler hareketini tızlatınlar. Halk arağa vatanın tarihini çöndürünler. Yavru Asya Tori Şarkı Türkistan'da cümle namazı emelden kaldı dedi. Erkin Asya Radyosu'nun haberde bildirilmişçe, Amerikalı jurnalist Jennifer Balfour'un bildirilmişçe, Şarkı Türkistan'da cümle namazı ve cümle günlük bayram tentenisi pütülleri emelden kalan. Jennifer Balfour, özünün 16 noyabr günü Yavru Asya Toru'da ilan kılınan Şincan'dan yollunuş cümle namazı emelden kaldığı serlevelik makalesi de nöbette mezkur rayonda burunkıdak cümle namazı okulmaydı kalıqı. Hiç kimnin cümle tentenisi kılışka ya ki mescidki kilişki cüret kılalmaydı kalıqını bildirgen. Jennifer Balfour'un ilgiri sürüşçe nöbette mezkur rayonda burunkıdak çoğunlar ve ballar her cümle günü saat 13:20'de caynamazını koltuğu kısıp etraptaki mescidki aldıraydıgan ehval pütülleri ahırlaşkan. O Beijing dairleri 2016 yılı 8. ayda Çinquanguan'ı mezkur rayonu yötkep apargandan başlap Mescitlerinin takılışka atılmış itikatçı ammeni koğdaydıgan Rişatka sim tosaklarının payda buluşka başlıqallıqı. Avaz ve yüz tunuş yumtallarının cümle güldürdeki dini keyfiyatını yokatkallıqını bildirgen. Onun ilgili sürüşçe Çinquanga hukuk tutuştun burun dairler mescitlerini kattık kontrol kılsımı, lekin balılar yanılı tekşürüşlerden uğurluqçı ötüp cümle namazıgı katnışka muhabbeq bulalıydıken. Lekin Çinquanga'dan başlap bu ehval ahırlaşkan. Burunkıda kişiler birbiri bilen Esselamu Aleyküm deyip görüşüdüğün, Allah'ını yad alıdığın, ayallar niqab, hicab ya ki yağlıq artıdığın ehvallar gayip bulgan.
Abdur yana chet el axborot vositalarining xabarini naql keltirib, Chinchuangga yetkilib kelgan dastlabki 3 oyda Abdunum rayon bo'yicha 5000 dak masjidning chiqib tashlanganligi. Lekin Xitoyning Angliyada turishliq bosh elchisi Liu Xiaomingning Maliya vaqti gazetasida maqola e'lon qilib, buni rad qilganligini bildirgan. Jennifer Balfour maqolasida Liu Xiaomingning xato so'zlaganligini eskartib, masjidlarning butkul rayonda faqat ko'rsatmalik uchun saqlab qilinganligini ta'kidlagan. U ibodat o'rinlarining bog'cha, zavod, o'ltiroq bino va ko'ngil ochish o'rinlariga o'zgartirilganligini ta'kidladi. Uning qayd qilishicha Qashqar Hetka masjididagi mashhur bir masjidmo ibodat qilguvchilar uchun taqilgan. U maqolasining oxirida mundaq degan: "Masjidga berishqa yoki bu vaqtda so'zlashga jur'at qiladiganlar yo'q" deyarlik. Hech kim Xudoning ismini oshkora tilga olishga petin olmaydi. İslam dünyası ictimai təşkilatlar uçuruş fəaliyyəti başlandı. 17 noyabr ətdigəndə İstanbulda 3-cü növbətlik xalqara İslam dünyası ictimai təşkilatlar uçuruş fəaliyyəti başlandı. Fəaliyyətini İslam dünyası ictimai təşkilatlar birliki bilən Türkiyə Xalisani Birləşmə Fondu birlikdə təşkilləngan. Fəaliyyətinin məqsədi öz ara tunuşuş, öz ara həmkarlışını işqə aşırış bulub, fəaliyyətinin açılış mərasimində İslam dünyası ictimai təşkilatlar rəisi Eli Kurt əpəndi TGTV raisi Hamza Aqbulut, Qızılay cəmiyyətinin məsul müdiri İbrahim Altan, Xalqara Hüquqçuluq Birliki raisi Necati Ceylan, Türkiyə Cumhur Rəis Məsləhətçisi Əhməd Selim Köroğlu və millət vəkilləri qatnaşdı həmdə söz qıldı. Körgəzmiga Şərq Türkistan Maarif və Həmkarlıq Cəmiyyəti Uyğurlarga vakalətən Şərq Türkistanın hazırkı əhvali haqqıda mədəniyyət körgəzməsi açdı. Ko'rgazmaga Xitoyning Sharq Turkistonda elib berayotgan irqiy qirg'in qilish jinoyatlarini tunishtiradigan kitob, tashviqot materiallari, Uyg'urlarning kiyim-kechak va madaniy san'at urf-odatini aks ettiradigan buyumlar, Sharq Turkiston Islom Jumhuriyatiga aloqador iznak, Sharq Turkistonning bayrog'i tushirilgan iznak qatorliq buyumlarni qo'yildi. Ko'rgazmaga kelgan mehmonlarga Uyg'urlarning hozirgi ahvoli tunishtirilgan kitob, jurnal va tashviqot varaqchalari tarqatildi. Sharq Turkiston ko'rgazmasini Turkiya Jumhur Rais Bosh maslahatchisi Ahmad Selim Köroğlu ziyorat qilib, Sharq Turkiston Ma'rif va Hamkorlik jamiyati raisi, qo'shimcha Sharq Turkiston tashkilotlari birligi raisi Hidoyatullah O'g'izxon va Ma'rif jamiyati muavin raisi Musajon Arab bilan ko'rishdi. Ko'rgazma ayati 18 noyabr kechgacha davom qiladi. Barliq Sharq Turkiston xalqini alohida taklif qilamiz. Faoliyat o'rni Istanbul Yenikapi Avrasiya ko'rgazma va san'at markazi. Afyon Karahisar'da Şərq Türkistan tunuşturuldu. 16 noyabr Türkiyənin Afyon Karahisar vilayətində Türkistan külləri fəaliyyətinin 4-cü qitimliyi ötküzüldü. Fəaliyyətini Afyon Karahisar Turan Kültür Cəmiyyəti orqanlaşdırğan bulub, Ankara Hacı Bayram Vəli Universitetində oqutqucusu Professor Doktor Abdurəşid Cəlil Qarlıq Türk İslam aldınqı sepinin qələsi Şərq Türkistan toğrusunda leksiya sözüldü. Professor leksiyasında Şərq Türkistanın ümumi tarixi Osmanlı dövrədəki vəqəliklər, iki cümhuriyyətinin quruluş basqıçları və Xitay kommunistlərinin işğalidən kin, bugünküçü bolğan basqıçlar. Şunlaqlı Xitayının asimilasiya qılı siyasının qandaq eyləb berilib atqallıqı, ən axırqı ekinişli xalətinin qaysı halda işkəlləgi qatarlıq temalarda ətraplıq məlumat bərdi. Mike Pence, Cənubi Xitay dənizi heç qandaq bir dövlətki təvə əməz dedi. Reuters agentliğinin xəbərində bildirilmişdə, Amerika müavin prezidenti Mike Pence tünügün cümə günü Cənubi Xitay dənizi heç qandaq bir dövlətə təvə emas. Amerika davamlıq türdə xalqara qanun yol qoyğan dairədə kəmə və ayırıplarını həydəydi dedi. Mike Pence-nin bu sözləri bu su yolları bizə təvə deyib jarsılıbatqan Xitayğa meydan oquş hesablanıdıkan. Amerikanın talaş tartışıqı Cənubi Xitay dənizdə səfər ərkinliyi namında bir yürüş manevr ötküzüşü Xitayın oğısını qaynatdı. Xitay bu manevrlər igilik hüququmuzğa təhdid saldı dedi. Panis Cənubi Xitay dənizi qandaqdır bir dövlətə təvə emas. Şunisi eniqki Amerika davamlı qalda xalqara qanun yol qoyğan dairə və dövlət mənfəəti zürur tapqan hər qandaq yerdə kəmə və ayırıplarını həydəydi dedi. Xitay, Biruni, Malaysiya, Filippin, Vietnam və Tayvan qatarlıqlar igilik hüququ barlığını jarı selibatqan bu dənizdə Hər il 3 trilyon Amerika dolları qiymətindəki paraxot sodisi kesib ötüdü. Pənis Seyşənbə günü Şərqi Cənubi Asiya dövlətləri rəhbərlərinə Hindi Tiniç Okean rayonunda imperiya və təcavüzçülüyə orun yox deyilən sözünü
künsürü küçüyüvatkan Xitayını körsətdi dəb düşünüşkü boludu. Rayon başlıqlar uçuruş yığında söz kılgan pəniz, Xitayının Canubi Xitay denizdiki hərəkətini bivası tənqit qıldı. O mundaqdaydı. Şunu uçuqlaylı ki, Xitayının Canubi Xitay denizini qorallandırışı və zimin kenaymeçilik qilişi qanunsuz və xətərlik. Bu köpligən dövlətlərinin igilik hukukuqı təhdid selibli qalmay, dünyanın güllünüşüğümü xəvüb elib kilidu. Xitay Taşqı İşlər Ministerliği bayanatçısı Hua Chunying, Amerikanı öz içine alğan heç bir dövlət ta hazırgıca Canubi Xitay denizde kemi və paraxotlarının erkin səpər qilişi tosalğığı uçurğalıq ispatını körsətkini yox dedi. Kanada baş elçisi Xitayının Uyğur məsələsində Kanadanın ötmüşüdən savaq elişi kerekliğini bildirdi. Erkin Asker Ödülsün haberde bildirilmişe, Kanada'nın Xitay'da turuşuq baş elçisi John McCallum, Xitay'nın Uyğur məsələsində Kanada'nın ötmüşdəki yerlik indian ballarını tərbiyələş məktəblərindən savaq elişi kerekliğini bildirdi. Bu, Kanada'nın tüncü qıtım Xitay'ını özünün ötmüşdəki təcrübəsindən savaq elişi çağırışıdır. John McCallum yuqurqı sözünü 15. noyabr günü Kanada'daki yerşari və poşti gezdinin ziyaretini qobul qılğanda təkiligən. O, əgər siz kişilərini məktəb yaki qayıt tərbiyələş lağırlarına məcburlasanız, onlarqa özünün ən-ənləri dini, ötmüşü yaki itiqadidin vazgeçib, yeni nərsini qobul qılışını tələb qılsanız, bu digəndək aqmaydı o digən. Kanada 19. əsrinin 80. yıllarda yerlik indian ballarını məcburi ailəsini ayırıb, Çirkavlarının qarmaqıdaki yataqlıq məktəblərdə oqutuşku başlayan. Kanada hükümeti indian ballarını onlarının ən-ənəvi mədəniyyət mühitidən ayırıb, Kanada cəmiyyətiga asimilasiya qilishni məqsəd qılğan idi. Lekin Kanada hükümeti 2008-ci ili yerlik indian xalqıdan keçirim sorğan. Kanada parlamenti təkşürüş komiteti qurub, 2015-ci ili hükümetinin aynı vaqtdaki bu siyasini mədəniyyət qırğınçılığı dəb elan qılğan idi. Kanada baş elçisinin ilgiri sürüşçe Kanada'nın tarixti tərbiyələş məktəblərini yoluq qoyışı bilən Xitaydakı Uyğurlarının hazırkı vəziyyəti paralelliqi ege ikən. McCallum Kanada'nın öz tarixidiki bu təcrübə sabaqını otturgu qoyışı arqılıq, bugün Xitayının bunundan sabaq elişini məqsəd qılğallıqını bildirgən. Kanada Uyğurlarının təqdiriga ciddi köngül bilivatqan ғarib dövlətlərinin biri. McCallum'nın bildirişçe, Kanada Başministeri Trudeau bu hafta Singapur'da Xitay Başministeri Li Keqiang bilen görüşken de bu mesele hakkında etraflık ve çoğunluk sözleşken. Trudeau Li Keqiang bilen görüşüştüm burun, Uyghurlarının vaziyetine ciddi karaydıqalıqını bildirgen idi. Xi Jinping Uyghurlar hakkında rezil planını aşkarıldı. 8. noyabr The Onion toru bergen haberde bildirilişçe Xi Jinping Müslümanlar nüfusunun eşip gitiş xatırının aldığını eliş üçün Uyğurlar haqqıda yeni siyaset çıkırış kararı kılgallıqını bildirgen. Haberde Müslümanlar nüfusunun eşip gitiş xatırının aldığını eliş üçün Uyğurlar haqqıda siyaset çıkırış kararı kılgallıqını bildirgen Xi Jinping Uyğurlarının nüfusunu azaytış tedbiri onlarını asan kontrol kılıştaki muhim qadamlarının biri. Uyğurlar Xitay puhrası ikkenligini itiraf kılsıla, onlarının hizmeti, üyi, hatta ailesi kapaletke erişeleydi. Uyğurlarının nüfusu bek köp bulup ketti. Meninçi biz ahire her bir kişi kubul kılalaydıgan adil halkılış lahisini tepip bolduk digerlerini bildirgen. Hürmetli til özür görüşler, şuna kılıp bugünkü haberlerimiz müşahede ahırlaştı. İnşallah ertik haberimizi görüşkice sizlerine Cenab-ı Allah tapşırmız. Şuna kılıp program ahırda ekran arkasındaki barlı hizmet taşlarıma köptün köp rahmet edemen. Esselamu aleyküm ve rahmetullah.